Rusiya Federasiyasının prezidenti Vladimir Putin bəzi qərb ölkələrini sərt şəkildə təhqir edib. O, bu qərb ölkələrinin Rusiyaya qarşı addımlarını şərh edərkən bildirib. Biz real həyatda nə olduğunu görürük. Mən artıq demişəm ki, gah burada, gah orada heç bir səbəb olmadan bu ölkələr Rusiyaya yapışır. Əlbəttə onların ətrafında dərhal Şirxanın ətrafındakı kimi hər cür kiçik çaqqal fırlanır. Hər şey Kiplindəki kimidir. Öz suverenlərini razı salmaq üçün züy tuturlar, deyə o əlavə edib. Qeyd edək ki, son günlər Şərqi Avropanın bir sıra ölkələrindən Rusiya diplomatlarının qovulması Kremli özündən çıxarıb.